Kanal 13-ə müraciət edən Əmircan qəsəbə sakini Gülməmmədov Rəsul deyir ki, 2016-cı ilin yay ayında 184 saylı marşrut onu vurub. Qəza nəticəsində Rəsulun sol qolu 3 yerdən sınıb, kəllə beyin travması alıb və körpücü sümüyü sınıb. Uzun müddət xəstəxanada müalicə alıb. Rəsulun istəyi isə ona həm fiziki, həm də maddi ziyan vuran 184 saylı marşrutun sürücüsü Abbasov Yavərin cəzalandırılmasıdır. Daha dəqiq desək, Rəsula dəymiş maddi ziyanın ödənilməsidir. Rəsul deyir ki, dəfələrlə işin məhkəməyə getməsi üçün çalışsa da alınmayıb. Mən Güləhmədov Rəsul Vasifoğlu, Bakı şəhəri Suraxanı rayonu Əmircan qəsəbə sakini. Deməli, 16.07, yəni yay aylarında, iyul ayının 16-sı, 17-sinə keçən gecə məni gördüyümüz bu ərazidə 184 saylı, yəni marşrut vurub mənə orta ağır dərəcədə xəsarət yetirmişdir. Deməli, nəticədə məni qapalı kəllə beyin travması, baş beyin əzilməsi, sol qolun 3 yerdən sınığı və sağ körpücü sümüyü sınığı xəsarətləri almışam. Və mənim şikayətimə yəni heç bir orqanlar, mən dəfələrlə müraciət etmişəm Suraxanı rayon prokurorluğuna və Suraxanı rayon polis idarəsi işi, yəni Suraxanı rayon polis idarəsi araşdırır. Mən dəfələrlə müraciət etmişəm, amma ki, müraciətimə demək olar ki, baxmırlar. 7-ci aydır ki, artıq qəzadan keçib və nəticədə mənə heç bir nə təzminat ödənib və heç hələ iş gedib məhkəməyə çıxmayıb. Yəni, bura, yəni mən əminəm ki, Azərbaycanda hər vətəndaşın öz hüququ var. Mənim də Azərbaycan Respublikasının vətəndaşıyam və mən öz haqlarımı, öz hüquqlarımı tələb edirəm. Yəni. Şikayətinizə girib, yəni ki, mən şikayətimi niyə bağlısınız? Hər dəfə bir bəhanə eləyib, belə deyək də, məni göndərirlər ki, qardaş, 2 ay əvvəl getdim mən Suraxanı rayon prokurorluğuna və prokurorun mavini özü məni şəxsən Rafiq müəllim qəbul elədi və mənə söz verdi ki, bir həftədən sonra iş gedəcək məhkəməyə. Amma buna baxmayaraq, artıq üstündə bir ay yarım keçib ki, və iş yenə də gedib, hələ gedib məhkəməyə çıxmayıb. Hətta mən bu yaxınlarda 2 gün əvvəl yenə də oldum Rafiq müəllim yanına. Dedim ki, bəs bir ay əvvəl axı mənə söz vermişdiniz ki, bəs bir həftəyə iş gedəcək Suraxanı rayon məhkəməsi, bəs niyə görə getmədi? Və mənə cavabında dedi ki, zəhəm burada işi araşdıran müstəntiqə, Suraxanı rayon polis arasının kapitanı müstəntiqinə zəhəm vurdu ki, və müstəntiq cavabında belə dedi ki, həqiqətən də gülünc bir cavabdır. Müstəntiq cavabında deyir ki, yəni təqsirləndirilən şəxs gəlib işə qol çəkməlidir ki, iş yekunlaşıb məhkəməyə getsin. Və doğrudan da həqiqətən gülünc bir haldır ki, təqsirləndirilən şəxsi kapitan vəzifəsində, müstəntiq səlahiyyətində olan bir adam Suraxanı rayon polis idarəsinə onu gətirə bilmir. Və prokuror ona tövsiyə edir ki, bu işi bəs bizə niyə görə demirsiniz? Bəs biz onu məcburi gətirik də bəs burada. Deyir ki, yaxşı tədbir görəcəyik, amma üstündən 2 gün keçib ki, yenə də bir xəbər yoxdur yəni ki, bu işdən. Niyə görə biz gəlib mənə baş çəkən olmasa gəlib baş çəkərdiniz, deyərdiniz ki, bağışda falan besmikən. Bir dəfə Sabunçu rayon xəstəxanada yatanda gəlib ora, vəssalam. Ondan sonra gəlməyib. Ondan sonra neçə dəfə mənim arxamca zəng vurub, yəni yaşadığım ərazidə belə bir söz buraxıb ki, güya ki, mənə 4000 manat pul ödəyib bu şəxs. Yəni, yalan-yalan məlumatlar verərək hamını aldadıb və işlədiyim marşrut xətti üzrə oranın rəhbərliyini də aldadıb. Rəhbərliyi buna deyib ki, bəs ki, xəsarət yetirdiyin adama biz köməkli eləyinə. Hətta onu da aldadıb ki, güya mənə 4000 manat vəsait, yəni pul verib. Mən də dedim ki, ona ki, siz mənə harada verimsiniz, sübut eləyin də mənə də. Və heç bir nəticə çıxmadı. Dəfələrlə onu çağırdıq ki, biz oturaq, söhbət eləyək. O mənə çağırmaqdan ki, oturaq, bir söhbət eləyək, işi aydınlaşdıraq, bir yoluna qoyaq. Amma ki, yenə də ya telefonları söndürürdü, gah deyirdi, rayondayam. Nə bilim, belə başımı alırdı qardaş. İndi, keçən dəfələri yenə də gördüm həmin marşrut xəttində onu. Dedim ki, bəs şeylə gələndə, yenə də gəl ginən, heç oturaq bir işi aydınlaşdıraq, mənim sənə şəxsi qərəzliyim yoxdur,
Ağsaqqal insansan, yaşlı başlı hörmət elə, 62 yaşım var, mənim 21 yaşım var. Məni qoymuşsan yarı canlı, qardaş. Mənim bu dəqiqə qolunda dəmir var. Və bu dəmir indi Allah bir ildən sonra, 2 ildən sonra hasan çıxaracaqlar bu dəmiri. Və nəticədə mən əmək qabiliyyətimi itirmişəm, yəni işləyə bilmirəm. Mənim 21-22 yaşım olacaq, mən gənc bir insanam. Yox, qardaş, heç bir dövlət tərəfindən mənə əmək qabiliyyəti itirdiyimə görə heç bir müavinət ödənmir. Və nə bilim, qardaş, mən qalmışam ki, mən şikayətimi hara bildirəm ki, mənim işimə baxsınlar. Müxbirimiz məsələni aydınlaşdırmaq üçün Suraxanı rayonu polis idarəsinə getsə də, onu qəbul etməyə bilər. Ancaq bildiriblər ki, yaxın günlərdə Abbasov Yavər polis bölməsinə çağırılıb. Vətəndaş Güləhmədov Rəsulun şikayətini araşdırmaq üçün biz hal-hazırda Suraxanı rayon polis idarəsinə gəlsək də, bizi içəri buraxmadılar, ancaq biz müstəntiq Raqif Rəhimovla telefonla əlaqə saxladıq və o bildirdi ki, artıq qarşı tərəf avtobus şoförü Abbasov Yavəri polis bölməsinə dəvət ediblər və istintaq materialları məhkəməyə göndəriləcək.